Tanınmış aparıcı Çinara Əliyevanın gizli nərə gedməsi ilə bağlı xəbərlər yayılıb. İqaz xəbər verir ki, bu barədə aparıcının izləyiciləri məlumat yazıblar. Çinarənin paylaşımının şərh bölməsində izləyiciləri onun nərə getməsi ilə bağlı suallar ünvanlayıb. Xatırladaq ki, bir müddət öncə aparıcının hamiləlik xəbərini Primitimi az saytı yaymışdı. Daha sonra Çinarə açıqlama verərək xəbərin yalan olduğunu iddia etmişdi.